Bugünləri beynin toxumasının işindən danışacağıq. Onlara biz glial şişlər deyirik. Beynin toxumasının şişlərini, yəni dərəcəsi var. Hər biri inkişafınla, yerləşməsinlə və beyin toxumasından invaziyasıyla fərqlənir. Birinci dərəcəli şişlər, onlar adətən çox ləng inkişaflı olur və onları biz makroskopik də görə bilirik. Amma dördüncü dərəcə şişlər adətən bədxasiyyəli olurlar, progresiv inkişaf edir və beyin toxumasına aktiv şəkildə, sürətli şəkildə yayıla bilinir. Və olur ki, mikroskop altında belə biz onların sərhədlərini tam da görə bilmirik. Glial şişlər beynin toxumasından inkişaf edən və beynin toxumasını sağlam toxumasına yayılan şişlərdir. Bu şişlər həm baş beyində, həm onurğa beyində rastlaşırlar. Beynin glial toxumasının şişləri həm uşaqlarda, həm böyüklərdə rastlaşır. Böyüklərdə adətən çadırın üzərində, yəni tentorium üstündə olan yarımkürələrdə rastlaşır. Tentoriumun, yəni çadırın alt hissəsində olan şişlər əksər hallarda uşaqlarda rastlaşır və onlar adətən bədxasiyyəli olurlar. Glial törəmələrinin 4 dərəcəsi var. Birinci dərəcəsi xoş xəstəli olurlar və onlar lokal bir yerdə onların inkişafı zəif olur və onları belə biz cərrahi əməliyyatda makroskopik də sağlam toxumadan sərhədlərini görə bilirik. Amma dördüncü dərəcə isə bəd xəstəlidir. Onlar birincidən fərqli olaraq daha agresiv, daha progresiv, belə deyək də, sürətli yayılan, inkişaf edən, qısa müddətdə böyük ərazini əhatə edə biləcək və sağlam toxumaları zərər verəcək gedişata malik olan şişlərdir. Onlara biz cərrahi əməliyyat sırasında onları çətin sağlam toxumadan ayıra bilirik. İnkişafından danışsaq əgər, əlbəttə glial şişlər multifaktorludur. Çox faktorlar ona təsir edə bilir, onun əmələ gəlməsinə. Ola bilər insanda birinci dərəcəli şiş aşkara olsun və ola bilər ki, insanda birbaşa üçüncü və dördüncü dərəcəli, yəni bədxasiyyəli şiş əmələ gəlsin. Biz onları klinikadan, yəni şikayətlərdən, nevroloji simptom komplekslərlə və əlbəttə ki, diagnostik müayinələrlə təxmin edə bildik ki, bu hansı gradasiya, hansı dərəcəli şişə uyğun ola bilər. Amma əlbəttə ki, bu şişin adını, yəni dərəcəsini 100% biz mikroskopik immunohistoloji müayinələrdən sonra müəyyən edə bilirik. Şişin dərəcəsi müəyyən olması xəstənin əməliyyatdan sonra həyat tərzinin, həyatının belə deyək və həkimlərin müalicə taktikasını seçimində böyük rol oynayır. Biz əgər birinci, ikinci dərəcəli və yaxud üç, dördüncü dərəcəli hansısa bir glial törəmi aşkar edirik de, cərrah kimi əlbəttə onun xaric olmasını tərəfdarıyıq. Amma ki, bir şərtlə ki, xəstə vaxtında müraciət edilsin. Yəni, vaxtında diagnostik müəyyən olunursa, əlbəttə o xəstənin şansı olur. Amma əlbəttə ki, hər xəstəndə maalesef bədxasiyyəli şişli olan xəstələrdə hər zaman birinci dərəcəli glial şiş aşkar olan insanların şansları eyni olmaz. Dünyada bu bədxasiyyəli glial şişlərin yəni gedişə yanaşması fərqlidir. Yəni bir qrup cərrahlar, neuroonkoloqlar və müəlliflər bu xəstələrin toxunmamazlığının tərəfindədirlər. Amma bir hissə isə bu xəstələri sona qədər müdaxilə eləmək, müalicə eləmək və yardım göstərməkdir. Bizim məqsədimiz bu bədxasiyyəli şişlər olan xəstələrin ömrü uzatmaqdır. Amma biz ortaya bir qrafik gəlirdi. Həyatını uzatdıqda insanın həyat keyfiyyəti azalır. Və onu biz yaxınlara xəstə izah eləməliyik. Və bu tək bir əməliyyatla əldə olunmur. Bu xəstə mütləq şəkildə, yəni bu şiş tam xaric olunması, əlbəttə ki, ölçülər bizə imkan verirsə, cərrahi müdaxiləyə və ondan sonra şua, kimyoterapiya olunmasının
tövsiyə edirik. Şəxsən mən düşünürəm ki, hər bir xəstənin yaşamağa şansı və haqqı var. Və bu şansla, bu haqqla həkimlərin və yaxınlarının birgə istifadə olunması vacibdir. Amma bir şərtlə ki, qarşılıqlı anlaşılıq olacaq. Yəni, xəstə yaxınları, həkim başa düşməlidir, doğru düzgün analiz olmalıdır ki, biz nə istəyirik və biz nə əldə edə bilərik və biz xəstəyə necə köməkləyə bilərik.